Son illər ərzində paytaxtımızda bərpa quruculuq işləri sürətlə davam edir. Yeni layihələr Bakının müasir görünüşü ilə uyğunluq təşkil edir. Bərpa quruculuq işləri zamanı parklara xüsusi diqqət yetirilir. Dünyanın qabaqcıl şəhərləri ilə eyni sırada qərarlaşan Bakı şəhərində ümumilikdə 400-ə yaxın yeni park salınıb və bu proses davamlı xarakter alır. Prezident İlham Əliyev Bakının Nərmanov rayonunda əsaslı şəkildə yenidən qurulan Nərmanov parkının açılışında iştirak etdi. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Prezident İlham Əliyevə parkda görülən işlərlə bağlı məlumat verdi. 4,1 hektar ərazini əhatə edən Nərmanov parkı 20-ci əsrin 50-ci illərində salınıb. Park, gəzinti və əyləncə baxımından sakinlərin sevimli məkanına çevrilib. 1960-cı illərdə yaxınlıqda metronun tikilməsi parkın daha da canlanmasına səbəb olub. Bərpa işlərindən sonra unikal dizaynda yenidən qurulan Nərmanov parkında müxtəlif istirahət güşələri, əyləncə qurğuları yaradılıb. O cümlədən uzun müddət yararsız halda olan fontan meydanının yenidən qurulması işləri həyata keçirilib. Park ərazisində yeni yaşıllıq sahələri yaradılıb. İstismara yararsız, parkın ümumi görkəminə xələl gətirən tikili və qurğular təmizlənib. Mövcud ictimai yaşa obyektlərinin fəsadları müasir üslubda, parkın yeni layihəsinə uyğun təmir edilib. Həmçinin yeni işıq dirəkləri, eləcə də idman qurğuları və uşaq əyləncə meydançası yaradılıb. Parkın mühəndis kommunikasiya xətləri əsaslı şəkildə yenilənib. Ərazi yağış sularının daşınması üçün nəzərdə tutulan xətlərlə təmin edilib. Hazırda Bakı şəhərinin ərazisində 10 megaparkın salınması işləri həyata keçirilir. Bəzi parkların ərazisi genişləndirilir. Ümumilikdə ölkəmizdə yaşıllıq zolaqlarının artırılmasına xüsusi əhəmiyyət verilir. Bu da Yaşıl Dünya naminə həmrəyliyi ilinə böyük bir töhfədir.